Azərbaycanda təhsil, səhiyyə, idman və digər sahələrin inkişafı üçün müxtəlif tədbirlər həyata keçirilir. O cümlədən bu sahələri dəstəkləyən şirkətlərə vergi güzəştləri tətbiq olunur. Vergi məcəlləsində edilən dəyişikliyə görə cari ildən şirkətlərin illik mənfəətinin vergidən azad olunan hissəsi 5% qaldırılıb. Mütəxəssislər bildirirlər ki, bu güzəşt şirkətləri korporativ sosial məsuliyyət tədbirlərinə, idman klublarına dəstək olmağa daha da həvəsləndirəcək. Artıq bir neçə ildir ki, elm, təhsil, səhiyyə, mədəniyyət və idman sahələrinin, eləcə də ictimai-sosial məqsədlər üçün yaradılan fondları dəstəkləyən şirkətlərə vergi güzəştləri tətbiq edilir. Bu ildən isə həmin şirkətlərin yardım üçün ayırdığı mənfəətin 10 yox, 15% vergidən azad olunur. Bununla da sahibkarların vergi yükü azaldılıb. Artıq şirkətlər mənfəətlərinin daha çox hissəsini sosial istiqamətlərə maliyyə yardımı kimi yönəldə bilərlər. Misal üçün, əgər müəssisənin illik mənfəəti 100 min manat olmuşdursa, dəyişikliyə qədər o onun 10%-ni bu sosial istiqamətlərə yardım kimi verəndə vergidən azad olunurdu, yəni məsələn 10 min manat azad olunurdu. Dəyişiklikdən sonra isə bu həd artırılıb 15 min manata çatacaqdır. Yəni müəssisə bu 100 min manat mənfəətindən 15 min manatını hər hansı bir idman klubuna yardım kimi verəcəksə, bu hissə vergidən azad olacaqdır. Bu güzəşt yalnız nağdsız formada çəkilən xərclərə münasibətdə tətbiq edilir. Əgər vergi ödəyicisi bu yardımı nağd şəkildə edərsə, o zaman güzəştdən yararlana bilməyəcəkdir. Bəs bu vergi güzəşti şirkətlərin korporativ sosial məsuliyyət tədbirlərinə, marağına, idman klublarına dəstək olmalarına necə təsir göstərə bilər? PR və kommunikasiya üzrə mütəxəssis Azər Nəzərov vergi məcəlləsində edilən bu dəyişikliyi müsbət qiymətləndirir. Hesab edir ki, bununla dövlət biznes qurumlarını bir sıra sahələrin inkişafına dəstək verməyə motivasiya edir. Əslində 5% qalxmış olmağı ümumidə çox böyük də bir məbləğ edir vergidə güzəşt olaraq da və bir biznes qurumu bununla yanaşı həm sosial layihələrə dəstək olmaqla yanaşı burada özünün həm də sosial yönümlü olmuş olduğunun imicini də ortaya qoymuş olur və eyni zamanda nəzərə almaq lazımdır ki, o inkişaf etməkdə olan idmanın həm də inkişafında payı olan bir quruma çevrilə bilir, hansı ki də dövlət də bu güzəştlə məhz onun üçün şərait yaradır. Mütəxəssisin fikrincə, bəzi sahələrdə inkişafa nail olmaq üçün dövlət və biznes qurumlarının birgə fəaliyyəti çox vacibdir. Bu təcrübəyə əksər inkişaf etmiş ölkələrdə rast gəlinir, yəni dövlət biznes qurumlarının sosial layihələrdə fəaliyyəti üçün daha yaxşı şərait yaradır və əvəzində şirkətlər də buna öz töhfəsini verir. Biznes qurumlarının hamısının demək olar ki, fəlsəfəsində təkcə pul qazanmaq deyil də, eyni zamanda korporativ sosial məsuliyyət də dayanır. Yəni, fəaliyyət göstərdikləri ölkələrdə, fəaliyyət göstərmiş olduğu cəmiyyətlərdə hər hansı bir sahənin həm də inkişafı məsələsi dayanır. Amma bunun qarşısında həmişə də maliyyə məsələsi də, baxın, maliyyə ilə bağlıdır. Amma dövlət bu tipində olan vergi güzəştlərini tətbiq eləmiş olduğu halda və təbii ki, onun düzgün kommunikasiya eləmiş olduğu halda biznes qurumları bundan kifayət qədər də yaxşı istifadə edə bilirlər. Mən ona görə inanıram ki, bu 5% artım kifayət qədər yaxşı da təsir göstərəcəkdir. Qeyd edək ki, ötən ildən etibarən səhmlərinin 51 və daha artıq faizi dövlətə məxsus olan hüquqi şəxslərin etdiyi yardımlar da sözü gedən vergi güzəşti ilə əhatə olunur. Dövlət tərəfindən yaradılan publik hüquqi şəxslərə isə bu güzəştlər şamil edilmir. Ülviyyə Sabirqızı, Əli Ələkbərov, Allahverdi Allahverdiyev, İqtisadi Zona.